Salam aleykum dəyərli dostlar, dəyərli izləyicilər. Hamınızı bu günləri Binə qəsəbəsindən xoş gördük. Əlbəttə ki, sevimliniz Aysun xanımla birlikdə. Salam değerli YouTube izleyicilerimiz. Dörd otaqlı evimizin təqdimatındayıq. Tam təmirli, çox möhtəşəm bir evdir. İstəyirəm çöl tərəfin təqdimatı Rövşəndə olsun. İçərini də mən təqdim edeyim. İcazənizlə. Olar, olar Aysun xanım, problem yoxdur. Evimiz həyətinə rahat bir şəkildə bir dənə maşın daxil olunur. Kombi yerimiz var, dostlar, podvalımız var. Evimiz yerdən 5 daşın üstündədir. Buradan manqalxanamıza qədər sizlərə tam ətraflı göstərəcəm. Buyurun gəlin inşallah. İlk əvvəl onu bildirmək istəyirəm ki, həyəti bazası işıqlıdır. Gecə olduqda bu evin işıqları sanki bir çıraqdır, yanır. Əsas 160-a yaxındır. Binənin qəşəng yerindədir, məktəb yaxındır, bağça yaxındır, hər şey yanındadır, kulturlu bir yerdir. Bax bura var ha, bax bunun altı. Bunun altı su baçonka yeridir. Bax su ambar kimi qazılıbdır, su yeridir. Burada bak da vurdu, nə bilim nə elədin. Bak almağa ehtiyac yoxdur bu evi. Evin bakı buradadır ki, hazır bir vəziyyətdə. Plus burada manqalımız var dostlar. Da manqal da yığılıb ha, kulturni yığılıbdır. Əsl gördüyünüz bax bu manqal super bir manqaldır. Plus burada ət-mət yığmağa, burada nə bilim axı bir şey qoymağa, hamısı bax belə-belə göz-göz gözlərdir bax beləsinə səliqəlidir. Tam kulturlu bir evdə. Plus bax buradan mətbəxə girişi, çıxışı indi Aysun xanım oradan göstərəcək içəridən. Diqqətlə baxın, axıra qədər baxın. Kanalımızı da bəyənin, abunə olun, evimizi paylaşın bu evləri. Görməyənlər görsün, almayanlar paylaşsın, almaq istəyənlər alsın. Allah xeyrin versin hər kəsin. Yalan deyirəm Aysun xanım. Amin inşallah ki. Bu arada əlaqə nömrəmiz 055 570 96 40. 051 558 08 28 isə Rövşən bəyin əlaqə nömrələridir. Haydi Kaka Jumbo. İndi nə? A, pauza vermə, başla çəkməyə. Kaka Jumbo. Başlayırıq. Değerli izleyicilerimiz evimizin içine daxil oluruq. Buyurun gəlməyə. Belə bir geniş dəhlizimiz mövcuddur. Qapını açıq tutun zəhmət olmasa Rövşən bəy. Çox qaranlıq düşür, ya, açıq düşür, tuturam belə. Tavan hündürdür Olsun amma, qoy siz izləyicilərimiz. görün, Və, sonra özünüz. Dəhlizimiz həqiqətən də çox qəşəngdir, genişdir. Keçirik ilk öncə istəyirəm ki, mətbəximizdə xanımları göstərim. Belə bir qəşəng, şirin mətbəximiz mövcuddur ki, dəyərli xanımlarımız, görmüş olduğunuz kimi mətbəx mebelimiz də dərbə uyğun yığılıb, çılçıraqlarımıza qədər mövcuddur. Hətta buradan bizim eyvanımıza çıxmaq üçün baxın belə bir gözəl qapımız da var ki, Rövşən bəyin dediyi kimi. Manqalınız da əlinizin altındadır. Qonaqlarınız gəldi. Vallahi. Sizin anlayıram ki, düz ağardan həyət evidir. Və Xına mebelini iləli adam sonda baydır. Rövşən bəylə bərabər deyəcək dəyərli izləyicilərimiz büdcənizə uyğun çox gözəl bir evdir. Buyurun gəlin. İstəyirəm qonaq otağından başlayaq, sonra bir-bir yataq otaqlarına. Olar, keçərik. olar Aysun xanım, olar. Bizim dəyərli izləyicilərimiz bir qonaq otağımızdır. Genişdir, Wow. tavan hündürdür. Çılçıraqlarına qədər, işıqlandırmasına qədər, televizor yerinə qədər hər bir şey hazır vəziyyətdədir. Əla. Üzülübləsi dəyərli xanımlarımız, divar kağızlarımız da silinə bilən, son dəfə uyğun olan divar kağızlarıdır, bunu da deyim. Buyurun gəlin Rövşən bəy. Gəlirəm Aysun xanım. Bizim yataq otağımız, zəhmət olmasa göstərərdiniz. Görürsünüz dəyərli izləyicilərimiz, genişdir, tavan hündürdür, işıqlıdır, evimiz çox ağır və bura bizim ikinci yataq otağımız. Çox qəşəng. Bəli. Burası da məhəllədir. Qəşəng evdir vallah. Səliqəli evdir. Bəli, və sanitar dovşanımız, sonra üçüncü yataq otağını göstərəcəm. Buyurun, aksesuarların da Rövşən bəy deyir ki, xahiş eləyərik hər birini. Hə, aksesuarlarını yığıb verərlər, o problem deyil. Və burada bizim sonuncu yataq otağımız, dəyərli izləyicilərimiz. Evimizin içi genişdir. İstədiyiniz dərdə, istədiyiniz ölçüdə yataq dəstlərini rahat bir şəkildə yerləşdirə King Kong. biləcəyiniz ölçülərə malikdir. 051 558 08 28 Rövşən bəyin əlaqə nömrələridir. 055 570 96 40 əlbəttə ki, Aysun xanımla. Dəyərli izləyicilərimiz 75 min manata bir fürsətdir. Məncə qaçırmayın. 4 otaqlı, tam təmirli, mükəmməl evimiz sizi gözləyir. Eşidirsiniz? Siz gəlin mən endirim eləyəcəm. Problem yox. Buyurun gəlin. Buyurun.